Türkiyə-Rusiya əlaqələri regionda sülh və sabitliyə töhfə verir. Bunu Rusiya Prezidenti Vladimir Putin Akkuya Atom Elektrik Stansiyasının açılışında video konferans vasitəsilə bildirib. Türkiyənin Erdoğan kimi prezidenti olmasaydı, uğurdan danışmaq çətin olardı. Bugün Türkiyə-Rusiya əlaqələri regionda sülh və sabitliyə töhfə verir. Türkiyə artıq nüvə enerjisinə sahibdir və ucuz enerji əldə edən ölkə olacaq, deyə Putin açılışda onlayn şəkildə iştirak edərək bildirib. Xatırladaq ki, bugün Türkiyədə Akkuya Atom Elektrik Stansiyasının açılışı baş tutub. Prezident Rəcəb Tayyip Erdoğan Akkuya Atom Elektrik Stansiyasının açılışında video konferans vasitəsilə çıxışında bildirib ki, Türkiyə Akkuya Atom Elektrik Stansiyası nəticəsində dünyada nüvə gücünə sahib ölkələrdən biri olacaq. Akkuyunun işə salınması Türkiyədə təbii qaz idxalına illik 1,5 milyard dollara qədər azaltmağa imkan verəcək. Türkiyə lideri qeyd edib ki, Atom Elektrik Stansiyası 20 milyard dollarlıq bir yatırımdır.